Ən son soruşduğumuz məntiq sualının izahını sizlərə təqdim edirik. Deməli, sualı kimlər bilmirsə oxuya bilər. Mən sualı başdan səsləndirməyəcəm. Sualın həlli nədir? Bax, sualın sonunda bizdən nə soruşurdu? Bizə deyirdi, ayaqqabı satıcı neçə manat ziyan uğrayıb. Belə sualların əslində qısa yolu çox sadədir. Bax, yazırıq. Zərər bərabərdir taxta pul. Bax, birincisi bunu yadda saxlasaq belə sualları saniyələr ərzində tapardıq. Ortada neçə manatlıq saxta pul var idi? 100 manatdır. Deməli, bu adamın ziyanı nə qədər olacaq? 100 manat. Sualımızın cavabı onsuz da A bəndidir. Amma gəlin bunu isbat edək də, bəlkə kimsə razılaşmayacaq ki, yox 100 deyil, 200 manat. Bax, deyək ki, adamın kassasında 500 manat pul var idi başdan. Bax, mən deyirəm ki, bu 500 olacaq, sonda 400. Deməli, bundan gəlib 20 manatlıq ayaqqabısını alırlar. Getdi bundan 20 manat, bir dənə saxta 100'lük verdilər. Bu adam getdi o saxta 100'lüyü başqa mağazada xırdaladı, 5 dənə 20'lik aldı. Bunun 80 manatını qaytardı həmin o adama, müştəriyə, əlində 20 manat qaldı. Bax, həmin 20 manat olsun bizim ayaqqabının kompensasiyası. Ayaqqabımız getmişdi, əvəzində bizdə 20 manat qaldı da, düzdür onu başqa adamdan almışıq. O bizim pulumuz deyildi ki. Vəssalam, biz hal-hazırda nə xeyirdə deyilik, nə ziyanda deyilik. Hə, biz nə vaxt ziyana düşürük? Həmin o satıcı pulu xırdaladığımız satıcı gəlir bizim satıcının üstünə ki, verdiyin 100'lük saxtadır, pulumu qaytar. Və biz ona 100 manat qaytarırıq, pulumuz olur 400. Və nə oldu? 100 manat ziyana düşdük. Bu sualda çaşdırıcılığı odur ki, sən düşünürsən ki, adamın ayaqqabısı getdi, 80 manat verdi. Amma o 80 manatın pulunu özündən verməmişdir, başqasından alıb verdi. Yəni, belə suallarda əsas adamın zərəri yadda saxlayın, saxta pul. Nə qədərdirsə o qədərdir. Qalan hissəsi nağıldır. Sualı nə qədər istəsən uzada bilər. Ondan aldı, buna verdi pulu. Zərər bərabərdir saxta pul. Bunu yadda saxlayın həmişə.